deyirəm Aynara. Sən yenə selfie çəkirsən? Hı-hı. Mən bu yeni ildə Şaxta babadan çoxlu ağatlı şahzadə istəyirəm belə. Çoxlu. Çoxlu ağatlı şahzadə neyinirsən, apa? Necə neyinirəm? Bizim bu bəxtə açılmayan qızlarımız var. Bizim belə evdə qalan qızlarımız var. Özüm ki, istəmirəm ki, onlar üçün istəyirəm də. Sən axı bilirsən, mən rəhçimizəm. Hə, deyirəm, apa, o şahzadələrdən bizim də payımıza düşsə əl olar deyəm. Həmrə olardıq da hər mənada. Yeni iliniz mübarək!